Boş evin qiymətinə içi dolu həyət evi əldə eləmək istəyirsinizsə, bu təqdimatımız məhz sizin üçündür. Zəhmət olmasa videomuzu sona qədər izləyin, çünki evin bütün məlumatları videonun daxilində ətraflı şəkildə qeyd olunur. Amma təqdimata keçməzdən əvvəl bir şey qeyd eləmək istəyirəm ki, əgər sizin də satışda olan hər hansı bir mülkünüz varsa, sata bilmirsinizsə mənimlə əlaqə saxlayın. Uzağı bir həftəyə mülkünüzü satıram. Keçək evimizin təqdimatına. Az öncə qeyd elədim ki, boş evin qiymətinə siz içi dolu həyət evi əldə eləyə bilərsiniz. Bunun səbəbi budur ki, evin bütün sənədləri qaydasındadır. Həm evin, həm torpağın kupçası var. Evin daxilində mətbəx mebeli var. Kombinin radiatorları, kombinin aparatına qədər hamısı var. Hamam aksesuarı var və ev kamera sistemi ilə təchiz olunmuş evdir. Bu sadaladığım əşyalar ev sahibi tərəfindən sizə hədiyyə olunur. Evdə boş evin qiymətinə satışa çıxır. Evimizin yerləşmə yeri Zabratın dairəsindən Üzü Məhəmmədli dairəsinə gedən yoldadır. Məhəmmədlinin dairəsinə çatmırıq. Yoldan cəmi 200 metr məsafəsi var. İki sotun içində yerdən 10 daş kürsüdə tikilib. Evimizdə ön hissəsi balkonlu evdir. Evin mətbəxindən də birbaşa balkonuna çıxış etmək mümkündür. Padvalına girişi görürsüz. Çardağına da girişi görürsüz. Həyətimiz tamit daşlarından döşənilib. Kənar hissələrindən boş torpaq sahəsi saxlanılıb və həyətində belə bir gözəl beşitkamız yerləşir. Gəlin yavaş-yavaş keçək evin daxili ilə də sizi tanış eləyim. Evimiz dəhliz sistemlidir. Dəhlizindən otaqlarına bölünür. 4 otaq, 110 kvadrat evinin ümumi sahəsidir. Dəhlizə daxil olduqda sağda gəlir evin mətbəx hissəsi. Mətbəx mebeli var. Mebelin alt hissəsində kafeli var. Mebel arası kafelinə qədər var. Pəncərələri hər biri geniş şəbəkə pəncərələrdir. Qazı suyu işığı sayğaclarının hamısı var. Daimi fasiləsizdir. Bura evin hamam otağı, hamamı və sanitar qovşağı. Bura yataq otağımızdır. Betonludur, kəmərlidir, dörd bir divarı qoşadaşdır. Əziz izləyicilərim, qiyməti 105 min manatdan satışa çıxıb. 105 min manat deyilir, amma real müştərilərimiz olsa inanın ki, qiymətində də çox gözəl bir endirim olunacaq evin sahibi tərəfindən. 200 metr məsafəlikdən Koroğlu şəhər daxili bir neçə marşrut xətləri keçir. Yanında da böyük marketləri var. Araz Market evin tam yaxınlığında açılıb yeni Arazdır. Paket kupçalı ipotekaya yararlı, qiyməti də 105 min manat. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Sona qədər izlədiyiniz üçün çox təşəkkür edirəm. Göz haqqınızı halal edin.